30 il Nazim'in qəbrini biz ziyaret eləyə bilməmişik. Bugün də mən onu gözləyirəm ki, o torpaqlarımız minalardan təmizlənsin və mən Nazim'in qəbrini gedim ziyaret edeyim. Qoçəhmətli istiqamətində, Qoçəhmətlidən də yuxarı Arış kəndi var. O istiqamətlərdə daha çox döyüşübdü. O istiqamətdə gedən döyüşlərdə bir tank vurmuşdu. Haradasa dedi bir 15-20 nəfər erməni əsgərini zərərsizləşdirmişdi. Sonra onların bir dənə qurğusu vardı. Onları vurmuşdular. Demək ermənilər gəlib onu götürmək istəyiblər. Ancaq bu imkan verməyibdi. Beterlə gedib qabağa, onları oradan çıxardıblar. Bir-iki nəfər öldürmüşdülər, sonra yerdə qalanını oradan qovub çıxartmışdılar. Yəni, görmüşdülər ki, bizdə bu tərəfdən baskı var. Həmişə gedəndə deyir, iki nəfər ya üç nəfərlə gedir. Polis yoldaşları neçə dəfə bizim özümüzə gəldilər, Beyləqanda dedilər ki, Nazim çox irəldə gedir, çox öndə gedir. Yəni biz onu nə qədər desək də ki, bacıyıq da, ürəyimiz nə qədər desək də ki, ay qardaş, biraz ehtiyatlı ol, deyirdi, heç nə olmaz. Hətta o bir dəfə böyük bacıma dedi ki, narahat olma, qardaşın bir ad qoyub gedəcək. Erməni teröristlərinin tərk silah olunmasında biz də yaxından iştirak edirdik. Aktiv işçiydi Nazim. O həm komandir vzvodunun köməkçisi, həm də şöbəmizdə iki BTR, bir qırat vardı. O BTR-in birinin ekipaj komandiriydi. Bilavasitə onun rəhbərliyindədir. Bizim divanallar kəndinə erməni üstümüzə hücum elədi. Biz şöbədən kömək çağırdıq. BTR ilə gəldi Nazim, yoldaşları ilə. Orada biz yer qazı hazırlamışdıq. Nazim BTR-i ora yerləşdirdi, başladı ermənin üstünə atəş açmağa. Ermənilər tutbağı ilə üstümüzə irəliləyirdi. Həmin vaxtı erməninin qarşısını kəsdi, hətta bir neçə erməni orada lakin öldü, yaralandı, tutbağı ilə qayıtdılar, qaçdılar. Komanda gəldi ki, Köşvək kəndi götürülməlidir. Hadrut qəsəbəsinin birinci kəndidir. Döyüş əməliyyatı quruldu, həmən kənd götürüldü. Həmən kənd götürüləndə bizim o hərbi hissə tərəfindən hazırlanmış döyüş texnikası vardı, tiqac. Sağ, sol, irəli tərəflərinə metr yarımlıq bunkerlər düzəldirmişdi, xüsusi qum yığılmışdı ki, döyüş əməliyyatında yaxşı nəticə olsun, vırılmasın, ön xətti yarsın. Döyüşün qarşısını açdı, önünə gedirdi. Deməli, qəbirsanlıqda, Köşvək kəndinin qəbirsanlığında ermənilər həddindən artıq texnika yığmışdılar və yuxarıda Məlisan kəndi vardı. O Məlisan kəndindən, o hündürlükdən artilleriya işləyirdi, ağır döyüş gedirdi. Deməli, elə gətirdi ki, tiqac o ağır gedən döyüşlərdə qəbirsanlığa qalxa bilmədi. Ermənilərin qəbirsanlıqda çoxlu postları vardı. O məcbur oldu geri çəkilə ki, evin arxasına keçə ki, bax, yaxın məsafədən, sağ və soldan, bax tərəfdən vurulmasın. O geri gedərkən toxundu, iki mərtəbə evidir. Ev üstü, tiqaş yerəyə qədər girdi, içindəki heyət çıxdı. Çıxdı, çətinliklə geri çəkildilər. Yuxarıdan göstəriş verdilər ki, o texnika erməni əlinə keçərsə, erməni bir neçə kəndi götürmək ehtimalı var. Hərbi texnika götürülsün.
döyüş əməliyyatı başladı, ağır döyüşlər gedirdi. Nazim BTR-in üstündə idi. Əvvəl döyüş başlayanda çıxdı, dedi uşaqlar qorxmayın, çəkinməyin, bu döyüşdə biz tiqası çıxardacaq. Bir ekibaj komandiri dedi, hamıza uğurlu döyüş yolu hazırlayıram. Oturdu BTR-ə, o topların, o mərmilərin altında Nazim BTR-i sürdü. O qədər toplar atıldı ki, ta göz göz görmürdü. Beyləqan rayon Öyrənqala qəsəbəsində anadan olub, biz orada yaşamışıq bir müddət. Orada təhsilini alıb, müharibə başlayanda da Nazim ilə 88-ci ildən çox narahat idi ki, torpaqlarımızın yəni işğalı, əhalimizin kəndlərdən çıxışı ona çox pis təsir edirdi. Ona görə də həmişə elə bir ki, Nazim vətən idi, ruhu da, canı da vətən idi. Füzulidə ki, onun canı idi, gözü idi. Beyləqanda biz müəyyən müddət yaşadığımıza baxmayaraq, o bütün yay tətillərində həmişə Füzuliyə can atırdı, Füzuliyə gedirdi. Füzuli rayonunun demək olar ki, bütün döyüş gedən kəndlərində, ərazilərinin hamısında iştirak edibdir. Harada ki, qızğın döyüş gedirdi, mütləq orada olmalıydı. Və yaxud da ki, orada olmayanlar, şöbədə olanda da həmişə zəng edirdilər, gəlirdilər dalıncan, xəbər verirdilər ki, Nazimə deyin, gəlsin. Yəni, çətin yerlərə həmişə birinci onu salırdılar. Özü daha doğrusu maraq göstərirdi, həvəslənirdi. Demək olar ki, Qoç Əhmətli də, yuxarı Xələfşəldə, ondan sonra Yağlıvənddə, Qəcərdə, bu istiqamətlərdə daha çox döyüşübdü. Bir-iki dəfə olub ki, deyir ki, elə bir vaxt ki, çox çətinliklə çıxa bilmişik mühasirədə, mühasirədən almışdılar. Hücum elədik, Cəmilin qəcəri boşaltdığı ermənilər, getdik Cəmilliyə. Cəmilinin üst tərəfində Urus təpəsi deyirdilər. Urus təpəsində də belə oldu. O, bax, orada Nazim də orada, həmən erməninin səngərini aldıq, oturduq səngərdə. Biz səngərdə oturanda arxaya onda vertolyotlar bizə kömək edirdi. Vertolyotlara koordinat verirlər ki, o səngəri vırın. Birdən Nazim vertolyotun səsini eşitdi. Dəyəndə dedim Nazim, valla bu vertolyot bu səngəri vıracaq. Gəlin bu səngərdən çıxaq. Dedi, qağa, düz deyir. Onun biraz şirin dili var idi. Qağa, düz deyirsən. Bax, elə-belə. Demək, bir təpədir. Təpədən yenilik gəldik kəndin qırağına. Vertolyot oranı şumladı. Onun ağlı, düşüncəsi, gördüyü işlər, hərəkətlər həmişə özün böyük kimi göstərirdi. O, hətta polisdə işləyəndə onun o davranışına görə, böyüklüyünə görə onu dayı deyirdilər. Biz Veysəlli, Divanallar, Cəmili istiqamətində postlarda dururduq. Həm də döyüşə gedirdik. Həmən vaxtı erməni bizə hücum eləyəndə, bizim gücümüz çatmayanda biz şöbədən polisləri çağırırdıq. Həmən vaxtı Nazimlə birgə digər döyüş yoldaşlarımız, haradasa 15-20 nəfərə yaxın, rəhmətli Allahverdiyev Mətləf, rəhmətli Əliyev İslam, rəhmətli Pəhlivanla birgə Nazim bizim köməyimizə gəlirdi. Nazim çox ürəkli oğlanıdır. Nazim elə bir oğlanıdır ki, 15-20 nəfəri özü ilə döyüşə aparmaq qabiliyyətində idi. Postpatrol xidməti yaranan vaxtı bir də 300 zolovdur. Onun birinin bölmə komandiri, zot komandirinin köməkçisi olubdur. İkincinin də mən olmuşam. Amma döyüş bölgədə həmişə bir yerdə olmuşuq. Döyüşümüz də bir yerdə olubdur. Bütün Füzuli bölgəsində nə kətlər var, erməni, nə sərhədə olan kətlərin hamısında iştirak eləmişik. Yaxşı qardaşıdır, yaxşı döyüşkənidir, qorxaq döyüldü. O adam belə ciyarı, belə yoldaşıdır. Belə yoldaşlığı da yaxşı idi, dostluğu da yaxşı idi, döyüşkənliyi də yaxşı idi. Axırıncı döyüşlərimizdə elə bir o bütün o Füzuli bölgəsində olan, ermənilərlə sərhədə olan döyüşlərin hamısında nətər lazımdır, qəhrəmancasına döyüşürdü.
Xələfşərli tərəfdə olubdu döyüşləri. Orada 10-15 nəfər erməni məhv eləyibdi. Sonra Qəzər kəndi istiqamətində, Yağlıvənd kəndi istiqamətində ümumiyyətlə ən çox şiddətli döyüşlər orada olmuşdu. Şəhid olmamışdan bir 10-15 gün qabaq mənə danışdığına görə haradasa bir 25 nəfər erməni əsgərini zərəsizləşdirmişdilər. Və silah sursatını da hamısını götürmüşdü. Qacar istiqamətində 2-3 dənə texnika məhv eləmişdilər. Biri TİQAC idi, bir tank, bir dəqiq yanında deyil, deyəsən BTR idi ermənilərin. İki dənə top, xeyli də silah sursat oradan da götürmüşdülər. Bir gün trivoqa verdilər ki, Vesəlini alıblar. 2 haftamız yığışdıq, polis getdi. Getdik, elə kəndə girdik. Girdik, gördük ki, ermənin tankı məktəbi dağıdır. Sonra onda da müasir silahlar yox idi. Elə qran tomlet bir daftama. Elə Vesəlində də bir yolmuşuq, Qızılqayanı almışıq. 6 sutka Qızılqayada qalmışıq, ayağımızı şaxta aparıb. Axı, elə Nazimlə günlərimiz olub. Vesəlində də, sonra Dılağardıda da, Divanalılarda da, Qaradağlıda da, Xoğada, Tuğda. Tuğda ermənilər hücum eləmişdi. Öyle bizim Azərbaycanlılar qalmışdı orada. Uruslar vardı, komendant idi. Onların iştirakı ilə getdi. Biz o məktəbdən öz adamlarımızı çıxardaq. Nazimlə iştirak eləmişəm orada. Yəni, qorxmaz adam idi Nazim. 92-ci il yanvarın 6-sında gəlmişdi axırıncı dəfə. Mən, mamam, papam idi evdə. Başqa kimsə yox idi. Çox sevindi ki, yəqin Nazim 1-2-3 gün qalar. Çünki vaxt yox idi, döyüş gedirdi də, gələ bilmirdi. Sonra dedi ki, yox, mən getməliyəm. Bir gün qaldı, mamam dedi, Nazim, sən nə oldu? Bəs qal da, biz darıxırıq, sən neçə vaxtı gəlmirsən evə. Dedi, yox, mən qala bilmərəm. Getdi Nazim. Amma səhər-səhər gedəndə o həyətə bir dönüb elə bir həsrətliklə baxdı, bütün həyəti süzdü. Mənim mamam dedi ona, Nazim, sən niyə belə baxırsan? Dedi, heç. Amma belə qürurla, yenə bizdən gülə-gülə getdi. Ən axırıncı dəfə gördüyümüz yanvarın 6-sında oldu. Amma mən qardaşımla fəxr eləyirəm. Həmişə də fəxr eləmişəm. Nəinki qardaşımla 92-93-cü illərdə dünyasını dəyişmiş şəhidlərimizə də, indiki müharibədə dünyasını dəyişmiş şəhidlərimizə, qardaşlarımıza, ballarımıza Allahdan rəhmət diləyirəm. Onların yeri cənnətdir. Mən yenə fəxr eləyirəm ki, Nazim kimi qardaşım var. Azərbaycanın qürurudur, fəxridir. Divanalılarda, məsələn, bizi mühasirəyə salıblar ermənilər. Məsələn, orada polislər gəliblər, məsələn, Nazim də başda olmaq şərti ilə. Yəni, bizi oradan elə bir ki, çıxardıblar. Qacarda olmuşuq mühasirəyə çünki, məsələn, polislər gəliblər. Məsələn, rəhmətli pəhlivan elə orada şəhid olubdur, Qacarda. Yəni, bir neçələri də orada, məsələn, başqa bir Nazim vardı, o da Qacar, Cəmilli kəndində, məsələn, bunlar həməşə bizə köməyə gəliblər. Divanalarda olan döyüşlərdə də qəhrəmancasını döyüşübdü. Tuğun özündə də, Tuğ döyüşündə də yaxşı iştirak eləyibdi qardaş. Orada biz 15 nəfərlə, polis nəfərlərlə döyüşə yollanmışdı komandorovka kimi ki, əhalinin əsasını qorumaqdan ötürü ki, erməni vayvəkləri xalqa qarşı terror eləməsinlər. Bax, onun özündə o Tuğda elə bir Nazimin özünün o ermənilərin vayvəklərlə atışmasında iştirak eləməyi, qorxmazcasına vuruşmağı elə mənim xatırımdadır ki, heç nədən çəkinmədən, heç nədən ölümə dik baxıb gedən bir insanı. Həmişə
həmişə deyirdi ki, böyüyəndə polis olacağım. Mənim əmim Quliyev Sabir Həşimoğlu polisdə işləyirdi. Həmişə deyirdi ki, əmimin yolunu davam elətdirəcəm. Nəsə qismət elə oldu ki, onun sinifi qutardı. Qutarandan sonra da getdi Füzuli rayonuna. Dedi ki, ata-baba yurdumuzdur, mən oraya gitmək istəyirəm. Atam razılıq verdi. Getdi Füzuli rayonuna. Orada əvvəl biraz dülgər işlədi, fəhlə kimi fəaliyyət göstərdi. Bir müddətdən sonra polis sıralarına qəbul oldu. Və bundan sonra başladı işinə. Demək olar ki, bu elə bir vaxta düşmüşdü ki, 90-91-ci illərdə zaten bu vəziyyət biraz qarışmışdı. Bu həmişə ön cəbhələrə gedirdi. Nazim 1992-ci il yanvarın 9-unda Qaradağlı kəndində şəhid oldu. Nazim BTR sürürdü. Yəni o polisə verilən BTR-lərin biri Nazim sürürdü ekibajla. O komandir idi, o ekibajın komandiri idi. Nazim çox mehriban bir qardaş idi. Hətta deyim ki, Nazim, düzdür, qardaş-bacı arasında fərq yoxdur, amma Nazim mənim nəfəsimdir, indinin özündə də. Çünki mən Nazimlə qürur duyuram. Nazim vətən yolunda, torpaq yolunda şəhid olubdur. ...92-ci ilin aprel ayının 16-sı günü Qacar kəndinə ermənilər hücum elədilər, hər tərəfli. Deməli, bizdə də kət elə bir ki, belə deyək də, boşaldı. Boşaldı elə bir ki, Yağlamət kəndinə tərəf biraz mülkü cəmaat getdi. Orada bizim həmən vaxtı 7-8 döyüşçümüz qaldı. Bunlar 7 nəfər elə bir ki, arxadan getdilər Qacara kömək eləməyə. Həmin gündə pəhlivan şəhid oldu. Deməli, həmin günləri həmin dəqiqalar elə bir ki, erməni hər tərəfdən hücuma keçmişdi. Bizim kətdə indi yəni orada olan adamlar bilirlər onu. Orada mən tək qalmışdım. Topun yanında mən tək qalmışdım həmin dəqiqə. Az yaşlı uşaq o da şəhid oldu kətdən çıxanda. Az yaşlı uşaq gəldi mənə kömək elədi. Alınmaz qala sayılan Qacarı biz qaytardıq ermənidən aldıq. Düzdür, şəhidlərimiz çox oldu. Mülk adamlardan da oldu, könüllülərdən da oldu, kət cəmatından oldu. 60-70 nəfər ilə Qacar kəndindən də biz də elə bir hesab etdiyimiz yer, divanalar Qacar. Şəhidimiz oldu. Ermənilər Xələfşiyə hücum eləmişdi. Orada iki dənə qoca arvadın qulaqlarını kəsmişdilər. O indi kimi yadımdadır. Məni orada vurdular, dizimdən vurdular. Ağır yaralandım. Həmən o bayaviqləri də biz öldürdük. Arvadların da qulaqlarını onların cibindən çıxartdıq. Həmən ondan sonra gəldim evə. Mütəmadi yanıma gəlirdilər. Kəndə yaxın idi. Mən Dövlətgər kəndinin Füzuli yaxın idi. Mütəmadi yanıma gəlirdi. Nazimin qabaq dişləri belə qızıl idi. Həm də güləndə ona gülmək yaraşırdı. Dedi Nazim, sən güləndə mənim canımdan ağrı çıxır. Sən gül. Yaxşı yoldaşsan. Sən gül, mənim canımdan ağrı çıxsın. Əlim belə kürəyimə vururdu, deyirdi, qorxma, vaxt olacaq, mənlə fəxr edəsiniz, bacım. Allah bütün şəhidlərə rəhmət eləsin. Bu şəhidlər elə bir hamısı seçilmişlərdir. Mən hamısının həyatına maraqlanıram, izləyirəm. Onlar doğrudan da seçilmişlərdir. Onlarda o qədər vətən işqi, onlarda o qədər vətən sevgisi var ki, hətta heç cür onu bəlkə də sözlə demək mümkün deyil. Onu gərək özlərin görəksin, özlərin danışdıraydınız. Onlarda o vətən sevgisinin danışıqlarında, hərəkətlərində hiss eləyərdi. Elə onların şəhid olması elə bir vətən sevgisinə bir misaldır. Sevdiyi qız var idi. Çox istəyərdi ki, o hissləri biz də yaşayaq, qardaş toyunu biz də görək. Nazim kimi oğlun, Nazim kimi mehriban, qayğıkeş bir qardaşın toyunu görmək hər halda bütün bacılar istəyər. Ay yarım ondan qabaq bacımın toyu olmuşdu. O toyda bir balaca kövrək mi deyim, nə bilim, hansı hisslərlə deyim ki, hə, o biraz qızdan danışdı, sevdiyi qızdan danışdı, var idi. İstəyərdik onun toyunu görmək.
biz ailədə 6 nəfər olmuşuq, 2 qardaş, 4 bacı olmuşuq. Qardaşım 3-cü övlad idi, demək, böyümüşdü. Sonradan, demək, qardaşımdan sonra 2 bacım var. Qardaşım, demək, uşaqlıqdan, hələ ağlı kəsən vaxtları deyirəm. Çox nadinc idi, birinci, ümumiyyətlə, hər bir şeylə maraqlanan bir uşaq idi. Qeyri-adi bir istedad vardı, ailədə hamı hiss eləmişdi onun istedadını. Ümumiyyətlə, nə gördü, hər bir şeylə mütləq maraqlanmalı idi. Ya məndən soruşurdu, ya atasından, ya anasından, ya indi böyük bacımdan soruşurdu. Müəllimləri də həmişə məktəbə gedəndə, onlar bizə də neçə dəfələrlə deyiblər ki, bu uşaqda qeyri-adi bir istedad var. Dekabr ayında maaş almışdı. Maaş alandan sonra gəlmişdi görməyə, qardaşımla məni. Öptüm üzündən gözündən, qardaş, nə yaxşı gəlmişsən, biz də o qədər həyəcanlıydıq. Bugün Allaha min şükürlər olsun ki, o qəbirlər azad oldu düşmən tapdağından. Vətənimiz azad nəfəs alır. Vətənimiz belə oğulları ilə həmişə fəxr edir. Mən bir bacı kimi yox, bir müəllimə kimi də onunla fəxr edirəm. Bütün şagirdlərimi, həmişə şəhidlərimiz haqqında danışıram. Mən öz sinifimi Nazim Quliyevin adına vermişəm. Mən ondan həmişə fəxrlə, uşaqları da fəxrlə danışıram. Görsən, həmin evin başlanğıcıdır, bayraq bastırmışdı. Bax, onun içi yürüdü, ana sırası. Bunun o yüzünə gitməliyik. Onun o yüzünə gedib çıxacaq gəlmişəm. Qardaşıma milli qəhrəman fəxr adı veriləndən sonra demək, Füzuli rayonunda bir küçə adına verildi. Dəfn olunduğu kənddəki Atababa kəndimizdə. Oradakı məktəb onun adına verildi. Sonra Beyləqan rayonundakı oxuyub böyə başa çatdığımız safxozda, yəni Öyrənqala kənd orta məktəbi Nazim Quliyevin adına verildi. Haqqında böyük kitablar, zadlar yazılıbdır, çoxlu kitablar var. Baştaşı görkəm, baştaşı görkəm. O nənəmin evidir. Ondan bəri sona nənəmin evidir. Nənənin evi bu. Nənənin, o da Şahbazanı gönlədi. Bir də nənənin ortası. Bir də əldəki. Aysa, bir İsrail. Aysa, bu İsrail. Ha, o. Ha, o. Ha, o. O sıranı demirsən. Aradan da yol gedir yukarı. Bəlkə durmanın evi, dövcə qaçan evi. Ha. O tarafa gəlmiyəm, zaxtanmıyım. Bildim, bildim. Ha. Məzarını 2 dəfə ziyarət edirək, bir dəfn olanda, bir də sonra mart ayındı. Bu, bizdə bayramda qəbir üstə çıxırlar. Onda getdik, xonçalarla getdik Nazim qəbirin üstünə. Bir də onda ziyarət elədik. Ondan sonra bu yuxarı yağlıqda da döyüşlər başladı, orada qorxul oldu. Dedilər, mümkün dəl gedib. Orada hündür yerdədir. Oraya getmək, ziyarət eləmək, dedilər, qorxuludur, yəni qoymadılar. Yəni, çox istəyərdim. Allah bir də qismət eləsin bizə. O qəbri görək. Nazim, ziyarət eləyək qəbrin. Səsimizə eşidirsən, qardaş. Şəhid oldu, Azərbaycanın milli qəhrəmanı fəxrə adı verildi. Ondan sonra mən hər yerdə fəxr eləmişəm ki, belə bir qardaş böyüyüb bizim ailədə. Ümumiyyətlə, bütün ailəmiz fəxr eləyibdi. Qürur duymuşuq. Düzdür, o vaxtları ordu biraz zəif olsa da, düşmən ərazimizin 20%-in zəbd eləsə də, işğal eləsə də, bugünkü gün ordumuz, bütün şəhidlərimizin, həm qardaşımın, həm bütün şəhid olanların hamısının qisasını aldı.